Biz analar, övladı öldürülmüş analar sona qədər, ölənə qədər bilsək belə bu yolda bizi ölüm gözləyir. Biz o yolu sona qədər gedəcəyik. Bilirsiniz biz çəkilməyəcəyik. Dilarə xanım, bunu bilmək lazımdır. İnsan hədəfləri, prinsipləri, bunlar əsl insanlardan söhbət gedir, prinsipial insanlardan gedir söhbət. Onlar onu heç vaxt dəyişmir, ona doğru gedir. Və əgər birinin də övladı və o əgər fikirləşirsə ki, mənim övladım öldürülübdür, o nəyə görəsə geri çəkilməməlidir. Sonuna qədər o araşdırma bitənə qədər getməlidir. Mən sizi alqışlayıram buna görə. Candan candır, candan keçmə mümkün deyil. Mümkün deyil. Xeyr. Və mən də ona görə həmişə sizin yanınızdayım. Əyləşin. Çox sağ olun. Əyləşin. Deməli, getdik. Aycığa Tel xanım, maraqlıdır da sizin üçün. Həddən ziyadə maraqlıdır. Dünən də proqramın o hissəsində təbii ki, zaman bitdi, vaxt bitdi. Biraz da mübahisələrimiz oldu. Siz çox gözəl sual verirsiniz ki, xanım haqlıdır mı qardaşını axtarmaqda? Haqlıdır mı? Təbii Buyur. Ki... Düşüncələr fərqlidir. Düşüncələr insanların ürəyindən asılıdır. Hər kəsin ürəyi, ruhu bir-birinə bənzəmədiyi kimi, ürəyindən nə qopur, insan onu deyə bilir. O, onun ürəyidir. Mən onu haqlı hesab edirəm. Bilirsinizmi? Cığatel xanım, bir insan istəmirsə onu axtarsınlar, onu tapsınlar. Hər hansı bir səbəbdən. Təbii ki, bizim üçün Azərbaycanlı olaraq bu çox bərbad bir səbəbdir. Bir qardaş bir bacısından qaçırsa, əl-əl xüsus, əgər o Hələ bilmirsiniz qaçır. Dərmana ehtiyacı varsa və ondan qaçırsa, o qardaşı axtarmağa, yəni o da onun insan haqqıdır, deyir məni tapmayın. Amma o Marianna məsələsi vardı, onun qızının adı Mariannadır da. Marina. Ki, Marina. Aha. Biz məsələ odur ki, o kişinin dilindən o sözü eşitməmişik. Marina onun yerinə, belə deyək də, vəkillik eləməyə haqqı da yoxdur da. Burada biraz qəliz məsələ odur ki, bu bacı ilə qardaşın arasında vasitəçilər var. O vasitəçilər nə dərəcədə bizə düz gətirir, çatdırır Əzizim. O məlumatı. Bax, o böyük problemdir. Bax, burasını da siz deyirsiniz, qurban. Orasını da sizdir. Ona görə mən sizə deyirəm ki, məsələyə hər tərəfli baxmaq lazımdır. Dünən dediyi söz qaldı. İndi bugün başqa şey deyir. Biz qardaşı görməmişik. Xanım, mən yenə də deyirəm ki, əgər bir qardaş bacısından pis günündə, lap tutaq ki, bilir ki, bacısı ona ehtiyacı olanda axtarır. Lap bilir ki, bacısının dərmana ehtiyacı var. Dərmana ehtiyacı olan bacısına... Bacısından üst çevirən birisi, ümumiyyətlə o qardaş deyil. Bircə sualım var qardaş sizə. Deyil. Sizə bir sualım var. Buyurun. Siz dəqiq bilirsinizmi ki, qardaş bilir ki, o bacısına imtihar... Onun xəbəri var mı? Bəlkə heç qardaşın xəbəri yoxdur. Siz danışırsınız. Bax, məndə qəribə təsirat dünən də yaranmışdı. Çünki dünən də Elnurə xanım başqa cür deyirdi. Siz başqa cür onu eşidirdiniz. İndi də mən dedim axı, ay Cığatel xanım, əgər... Marina oldu, Bəli, məsələ ondan ibarətdir ki, mən deyirəm, əgər o qardaş, əgər o qardaş... Azərbaycan leksikonunun ən gözəl sözlərinin ən gözəl, necə deyim belə, düzəni, qoşanı olanlardan biri də mənim. Mən necə eşit, düz eşitməsəm, düz yaza bilərəmmi? Bax, onu ona görə... Düz görməsəm, düz vəsv edə bilərəmmi? Siz indi buyurun. Deyim də, axı məsələ ondan ibarətdir ki, şairlər, aşıqlar, söz ustaları həmiş onlarda mübaliğə, ritota deyirəm, bənzətmələr, metaforalar var. Bəzi şeyləri böyük görürlər. Göyəzən dağı göylərə salam ötürür, gedib baxırlar ki, akas o dağ yox, təpəymiş. Yəni, sizdə emosional yanaşma var. Mən bəlkə də deyirəm bu xanım da qardaşını sizin... Göyəzən dağı kimi görür. Bəlkə. Elə məsələ odur ki, problem ondadır ki, Göyəzən dağı dağ deyilmiş. Göyəzən dağı gedib baxanlar görürlər ki, təpəciymiş. Göyəzən Mən dağı də deyirəm çox gözəl ki, dağdır. Mən Göyəzən də sizə... dağı kənardan sizin üçün balaca görsənir. Siz onun dibində dursanız,
düz ay qədər hündürlüyü var. Ola bilsin ki, şairəyə söz çatdıra bilməyəcəksən. Yox, Xoşqədəm xanım, Xoşqədəm xanım. Dağlar görməyənlər üçün Göyəzən dağı dağ olar. Amma böyük dağlar görəndən sonra, Alp dağlarını görəndən sonra Göyəzən dağı təpə olur. Və mən də demək istədiyim odur ki, siz, mən, hər birimizin sözümüzün haqlı olmağını ancaq Marina problemi çözüləndən sonra... Çoxlu belə silsilə sıra dağlara çıxmaq asandır. Göyəzən dağına çıxmaq çox çətindir. Ha. O baxır kim üçün də? O baxır kim üçün? Sıra dağlara çıxmaq asandır, amma Göyəzən dağı bir dağlara çıxmaq. Bu Elmir, bir dəfəlik bir keçən şairəyə söz çatdıra bilməyəcəksən, icazə ver Əli bəy. Mənim dediyim sadəcə odur ki, çox üzr istəyirəm Əli doktor. Mən deyim onu ki, sadəcə odur ki, biz bir dənə Marina müəmmasını açaq səbirli olaq hər ikimiz. Ondan sonra görək ki, problem hardadır. Xoşqədəm xanım, bizə də üzr istəyirəm. Qurban olaram sizə. Bizə belə çıxır ki, belə çıxır ki, mənim əzizim, insandır, bizim başımıza hər iş gələ bilər, heç kim, heç nədən sığortalı deyil. Bəlkə bizim də evladımızın biri getdi, düşdü, sizin evladınızın, elə olsun mənim. Ayrı düşdü və bir nəfər gəldi, dedi ki, sizin evladınız sizi görmək istəmir. Siz o evladdan üz mü döndürəcəksiniz? Baxın, mən artıq... Üçüncü dəfə eyni fikrimi təkrarlayıram, bugün üçüncü dəfə ki, ona görə də o ortada gəzən insan müəmmasını açıb, ondan sonra belə əmin deyə bilərsiniz. Ortada gəzən insanın müəmmasını açmaq üçün xanımın Moskvaya qardaşının dalınca getməyi çox təqdirə layiq idi. Bəli, buyurun, Əli bəy. Yalan qardaşdan ötürü bunlar qədər narahatdır. Mənbəyini itirdi əvvəldi. Deyirlər, sual budur ki, xanım öz qardaşını axtırma haqlıdır mı? Siz də psixoterapevtsiniz, Elmir bəy, xahişəm fikrimi qutarım. İnsan düz deyirsiniz, Göyəzən Alp düşünə bilər və s. o ayrı məsələdir. Burada da həmin hekayədir. Bu insanın mən anlayışında o qardaş hekayəsi var, qardaş obrazı var. O geçtaltını tamamlamasa sakitləşməyəcək. Qoy geçsin, üzləşsin, rastlaşsın, görsün, ağlasın, sıtqasın və o qərara gəlsin ki, bu qardaş mənim axtardığım qardaş deyil. Ondan sonra tamamlasın, geç tartı, sakitləşsin, qardaş. Ondan sonra burada oturub əziyyət çəkməyəcək. Bilirsiniz, bir dənə problem olur. Dediklər, haqlıyam mı, qardaş? Düzdür, haqlısın, amma o qadına bir, belə deyək də, mərhəmət hissi yaranır ki, o gedəcək heç olmasa uzaqdan o mif var, hülya var. O gedəcək o hülya dağılandan sonra o qadının ümidləri də əlindən çıxacaq. Bizim işimiz hülyaları dağıtmaq deyil, ha. Həqiqətin xülyaya qalib gəlməkdir, başa düşürsün. Amma həqiq olanı görmək. Xoşqədəm xanım, orada siz fikir verirsinizsə, ona deyir, hər şeyə hazırsanma. Bax, Xoşqədəm xanım. O geçsin, görsün ki, Göyəzən Alp deyil, başa düşürsün, Himalay deyil. Xoşqədəm xanım, siz ümumiyyətdə haqlısınız. Amma Xoşqədəm xanım qəşək bir söz gətirir. Səhvimsə İmam Əlinin sözüdür ki, bəzi sirlər, bəzi həqiqətlər var ki, onu gəlmək istəyir, onu qoymurlar, mifi ilə ömrünü yaşamağa daha yaxşıdır. Bir dəqiqə, çaqqaldan qorxan qaranlıq meşəyə girməsin onda. O çaqqaldan qorxmur, qaranlıq meşəyə girmək istəyir, o psixoloji çaqqalda. Yəni, mənim üstümə gələcək hekayədən qorxmuramsa, axıra kimi gedirəm. Mən bilim ki, bu qardaş o qardaş deyil. Mən bilim ki, bu güvəndiyim o dağ deyil. Amma o qardaşın resursu var mı? O qaranlıq meşədəki rastlaşdığı divlərlə üz-üzə gəlmək onun resursu var mı? O, buradan bir parça çörəyi ilə ora çıxmış qadındır. Mən onun o hülyasının dağılmağına görəm. Onun cəsarəti var, gəlib bura xalqın qarşına çıxıbsa, əgər bir insan milyonların qarşısına çıxıb, öz yaxınını mı axtarır, hansısa bir problemi üçün çıxır, bu, böyük cəsarət tələb edir. Hər insanda o cəsarət yoxdur ki, milyonların qarşısına çıxıb şəxsi problemini üzə çıxartsın və onu ictimailəşdirsin. Mən hesab edirəm ki, bütün fikirlərə hörmətlə yanaşaraq, xanım ümumiyyətlə burada bu dəqiqə bizim, sizin nə danışdığınızın o qədər də dərindən fərqində deyil. Müşahidə edirəm, belə startda dayanır ki, kim biraz pafoslu çıxış elə sonra əl çalacaq və yəni... Fikrimi deyirdim, tövsiyə edərdim ki, bir balaca səbirli olaq, araşdırma bir balaca da dərinə geçsin və ondan sonra fikrimizi deyək. O ki, qaldı Göyəzən məsələsinin yeri gəlmişkən, Əli doktor Göyəzən dağının ətəklərində böyümüş bir insandır. Amma genetik olaraq, bəli, mən bildiyimə görə, yəni oradan o gələn hücum təbii idi. Həmçində Cəhatil xanımdan, yəni biləsin. Aydındır, 27 ildən sonra həqiqətlərlə, üz-üzə dayandı Gülnaz xanım, həqiqətlərlə üz-üzə dayandı. Məsələn, həqiqətən də bir insan bəzən görürsən ki, mən bunu ən çox bu saxta izləyici sayt
bir dəfə bir şirkətdən gəldilər mənim yanıma. Dedi ki, xoş gedəm xanım, o vaxtı deyəsən 500-600 min insan izləyirdi məni. Mən bir hamı bilir ki, Instagram səhifəmi bağlı saxlayırdım. Çox sonralardan açdım ki, yəni izləyənlər olsun. Həmin ərəfələrdə bir şirkət rəhbəri gəldi və gəldi dedi ki, mən bir çox insanlara saxta izləyicilər bəli, etmişəm, sizə də gəlin edim 500 min, 600 min. Mən də belə dinlədim. Dedim, mən istəmirəm. Dedi, niyə istəmirsiniz? Sabahları bu reklam vericilər üçün əsasdır falan. Mən dedim ki, mən istəmirəm. Dedi, niyə? Dedim, mən özümü tanımaq istəyirəm. Özümü bilmək istəyirəm. Mən istəyirəm ki, mən öz həqiqətimi görüm. Həqiqətən də, yəni, bütün məsələlərdə həqiqətlə, gerçəklə üz-üzə dayanmaq lazımdır. Bəli, o səni incidə bilər, yıxa bilər, vura bilər, ruhən, mənən, psixoloji cəhətdən hazır olmaya bilərsən, amma həqiqəti bildikdən sonra o zaman sən daha özünü daha gözəl tanıyacaqsan və hədəflərini düzgün seçə biləcəksən. Böyüyəcəksən, bəli, indi Gülnaz xanımın böyüməsinə ehtiyac yoxdur, o böyüyübdür, nə? Amma anasının qəbrinin üstə gedə bilmirdi. O artıq öz həqiqətini görəndən sonra ən azı o məzarlığa gedə biləcəkdir, vəzifəsini etmiş olacaqdır. Bu baxımdan mən də ona təklif elədim ki, getməyək, öz təqaüdündən pul qoyub gedirsən ora, amma o qadın çəkinmədən aldığı təqaüdü bilet pul edib, qardaşı üçün Moskvaya getdi, doğru mu etdi, onu indi siz biləcəksiniz. Ondan sonra siz müzakirələrdə öz fikrinizi deyəcəksiniz.